Az öncə koronavirustan və elə onun yeni çıxan ştammından danışdıq və mütəxəssislər məsləhət görürlər ki, elə bu viruslara qarşı artıq üçüncü doza lazımdır. Və üçüncü doza vaksin vurduranların sayı 850 mini ötüb keçib bizdə. Yəni, bacardığımız qədər çalışırıq ki, vaksinasiya prosesini daha da sürətli edək. Görək, indi hal-hazırda, bax, elə 30 noyabr tarixində, səhər saatlarında paytaxt poliklinikalarının birində bu vaksinasiya prosesi necə gedir? Bağlanan hal-hazırda Asiman, Asiman, sabahın xeyir. Tofiq Ayda sabahınız xeyir, bir daha sizi salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi biz hazırda 2 saylı poliklinikadayıq və buradakı son məlumatları sizə ötürməyə çatdırırıq. Bildirmək istəyirəm ki, burada da baxmayaraq ki, səhər saatlarıdır, vaksinasiya prosesi sürətli şəkildə davam edir və səhər saatı olmasına baxmayaraq artıq vətəndaşlar da vaksinasiyadan keçmək üçün gəliblər və vaksinasiya prosesi hansı səviyyədədir? Üçüncü doza vaksin artıq vurulur, bilirik ki, istəyərdik ki, bu haqda daha ətraflı məlumatı bizə klinikanın şöbə müdiri Solmaz Taqiyevdən öyrənək. Hər vaxtınız xeyir, Solmaz xanım. Deməli, yanvar ayının 18-dən bu günə qədər 49 minə yaxın əhalini vaksinasiya olunmuşdur. Bu dəqiqə bizə müraciət edənlərin əksəriyyəti 3-cü doza, qüvvətləndirici doza üçün gələnlərdir. Yəni, bu müraciət edənlərin arasında heç bir əlavə təsir olanlar, heç bir olmamışlar. Yəni, biz hər günləri, bizim poliklinika bu dəqiqə Çin dövlətinin Sinovac vaksinindən istifadə edir. Hansı vaksindən daha çox istifadə olunur? Sinovac dedik, bəs əlavə olaraq Booster vaksini də hətta vurulur. Onunla bağlı müraciət edənlər varmı? Bilirsiniz, Booster vaksini xalqın özünün, şəxsiyyətinin özünün seçimidir. İki doz, əgər Sinovac vurublarsa, üçüncü dozanı istədiyi vaksindən istifadə edə bilərlər. Bildiyiniz kimi, bizim dövlətimiz 4 dənə vaksin əldə edib. Bu Sputnikdir, Pfizerdir. Əsasən, demək olar ki, Pfizer üçün müraciət edirlər booster dozaya görə. Çox sağ olun, təşəkkür edirəm. İstəyərdim ki, peyvənd otaqlarına yaxınlaşaq və vəziyyəti daha da sizə göstərmək istəyirəm. Bura gələrkən qeydiyyatdan keçirlər, bura gələn şəxslər və qeydiyyatdan keçərkən burada müayinələr aparılır. İstəyərdim ki, otağa daxil olun və vəziyyəti sizə göstərək. Hazırda xanım müayinə olunur və yaxınlaşmaq istəyirəm həkimimizə. Hər vaxtınız xeyir. Özünüzü təqdim edin. Doktor Seyidov Firudin. Firudin bəy, ümumiyyətlə xəstələr gəlir, daha doğrusu vaksinasiya üçün gələn şəxslər var bura. Burada vəziyyət necədir? Onların məsələn vəziyyətini necə qiymətləndirirsiniz? Hər gələn bir şəxslə, vaksinasiya müraciət olunan şəxslə söhbət olunur. Onların hər hansı bir xəstəliyin hal-hazırda kəskin dövrünün olub-olmaması ilə maraqlanır. Maraqlanırıq, daha doğrusu müayinə edirik. Temperatur ölçülür, saturasiyası ölçülür, arterial təzyiq ölçülür. Vəziyyətinə baxırıq, əgər hər hansı bir narahatçılığı yoxdursa, vaksinasiyaya göndəriş veririk. Bura gələnlər arasında ümumiyyətlə daha çox belə xəstəlik klinik olanlar var idi mi? Onlara necə köməklik göstərmişsiniz? Göstərmişik, əsas təzyiqi olanlar, yüksək təzyiqlə olanlar burada əgər müəyyənləşdirilirsə, aşkarlanırsa, onları müvəqqəti olaraq hər hansı bir preparatları qəbul eləmək üçün inyeksiya otağına göndəririk. Əməliyyat orada lazım olan preparatlarla təmin olunur, qəbul edilir. Bir qədər gözlədikdən sonra əgər təzyiq stabilləşirsə, onda o xəstəni, müraciət edən vətəndaşı vaksinasiyaya göndəririk. Və digər, məsələn, xəstəliklərlə əlaqədar olaraq, əgər orada əks göstəriş yoxdursa vaksinasiyaya, biz o vətəndaşı vaksinasiya olmağa göndəririk. Çox sağ olun. Hətta yanımızda bir xanım var, müayinə olunur. İstəyərdim ki, onun da fikirlərini alım. Hər vaxtınız xeyir. Vaxtınız xeyir. Özünüzü necə hiss edirsiniz? Vaksinasiya üçün gəlmişsiniz? Neçənci dozanı vurduracaqsınız? Neçənci dozanı vurduram. Yaxşı hiss edirəm özümə. Bir problemim yoxdur. Hansı vaksindən istifadə edəcəksiniz, vurduracaqsınız? Bu dəfə keçən dəfə vurulduğumdan. Sinovac vaksinindən. Bəs, məsələn, birinci dozanı vurduranda özünüzü necə hiss edirdiniz, vəziyyətiniz necə idi? Yaxşı hiss elədim, biraz oturdum, sonra durdum, getdim evə. Çox sağ olun, təşəkkür edirəm. Vəziyyəti sizə göstərmək istərdim vaksinasiya ilə bağlı. Hələli isə mənim çatdıracaqlarım. Bunlardır, sözü sizə ötürürəm. Çox sağ ol, Asiman, təşəkkür edirik.